Aidiyyə İctimai Birliyinin təşəbbüsü ilə həyata keçirilən bizim həyat layihəsi çərçivəsində paytaxtda növbəti abadlaşdırılmış həyat sakinlərin istifadəsinə verilib. Yenilənmiş həyat Nəsimi rayonu Seyid Cəfər Pişəvari küçəsi 10, 12, 16, 18 ünvanlarında 600-dən çox sakinin yaşadığı binaları əhatə edir. Abadlaşdırılan növbəti həyatda əlil və sağlamlıq imkanları məhdud olan insanların rahat hərəkəti nəzərə alınıb. Bütün yaş qrupları üzrə uşaqların inkişafı üçün əlverişli şəraitin yaradılması, gənclərin asudə vaxtlarını səmərəli keçirmələri və onlarda sistematik idmanla məşğul olma refleksinin yaradılması məqsədilə müxtəlif idman qurğuları, futbol, basketbol və şahmat meydançası, uşaqlar üçün oyun meydançası salınıb, velosiped yolu çəkilib. Əvvəl bu parkda vəziyyət yaxşı deyildi, yəni şərait yox idi. Başqa parka üz tuturduq idman eləmək üçün. İndiki şərait çox gözəldir idman eləmək üçün. Həyətin ərazisində 2 ədəd söhbətgah inşa edilib, oturacaqlar, tullantılar üçün qutular, quş və itlər üçün yuvalar quraşdırılıb. Sakinlərin istək və maraqları nəzərə alınaraq həyətdə yeni işıqlandırma dirəkləri, təhlükəsizlik kameraları quraşdırılıb, binaların fasadları, dam örtükləri və giriş hissələri tam təmir olunub. Öz minnətdarlığımızı bildiririk ki, belə bir şəraiti biz üçün yaradırlar. Bizim də öhdəliyimiz, üstümüzə düşən öhdəlik bundan ibarətdir ki, biz də bu həyətin gözəlliyini qoruyaq. Evdən çıxarkən uşaqlara, bütün bu sakinlərə xahiş edirəm, söyləsinlər ki, bunları qırmasınlar, sındırmasınlar. Bizi səfərbərdən çağırdı, gəldi, həyətimiz belə gözəl dövdü. Gəldim, gördüm ki, İdman alətləri, stadionumuz, uşaq parkı yaradıblar. Çox sağ olsun. Biz də uzun illərdir ki, arzulayırdıq ki, bu bizim həyat layihəsi bizim məhəlliyə də gəlib çıxsın. Və nəhayət bizim arzumuz yerinə yetirildi. Və bizə də bir o qalır ki, biz yaradılan, qurulan bu işləri qoruyub saxlayaq axıra qədər. Həyətin ərazisində mövcud yaşıllıqların bərpası ilə yanaşı, əlavə olaraq xüsusi karantin rejiminin qaydalarına riayət etməklə 30 ədəd ağac əkilib və 400 kvadrat metr ərazidə yaşıllıq zolağı salınıb. Yenilənmiş həyatda karantin dövrünün tələblərinə uyğun olaraq tibbi profilaktik tədbirlər həyata keçirilib, dezinfeksiya dispenserləri qoyulub, karantin rejimi qaydalarına riayət olunması ilə bağlı xəbərdarlıq edən maarifləndirici lövhələr quraşdırılıb.